Salam əziz şagirdlər və valideynlər. Biz sizlərlə bugün baxırıq 2-ci sinif Azərbaycan dərsliyində səhifə 22-yə. 4-cü fəslimiz başlayır. Fəslimizin adı olacaq məsuliyyət. Bir A tapşırığında bizə belə bir çalışma verilib. Rolda oyuna necə hazırlaşırsınız? İndiyə kimi oynadığınız rolları xatırlayın. Ən çox bəyəndiyiniz rol hansı olur? Əminəm ki, hər biriniz sinifdə rolda oyun keçirilərkən bir obrazı canlandırmışsınız. Bu obrazı canlandırmazdan öncə hansı hazırlıqları görürsünüz? Elə bir başa çıxıb rolu oynamışsınız ki, əlbəttə həmin obrazın sözlərini əzbərləyirsiniz, həmin o sözləri hansı anda deyəcəyinizdə, hansı mimikalardan, hansı göstərdən istifadə edəcəyinizi əvvəlcədən hazırlayırsınız. Bizim də bugünkü dərsimizin mövzumuzun adı olacaq balaca aktyor. Mətni oxuyuram, diqqətlə qulaq asırıq. Bayraq günü yaxınlaşırdı. Məktəbdə hamı tədbirə hazırlaşırdı. Üçüncü sinif şagirdləri Qarabağ şəhidi Natiq Qasımova həsr olunmuş tamaşa göstərəcəkdilər. Həsən də bir ay idi ki, yoldaşları ilə məşq edirdi. Senaridəki dialoqları əzbər bilirdi. Nəhayət, həmin gün yetişdi. Həsən yuxudan oyananda hiss etdi ki, boğazı ağrıyır, çətinliklə udqunur. Amma çalışdı ki, anası bunu bilməsin. Axı, Həsən tamaşada baş qəhrəman rolunu canlandırmalı idi. Onsuz tamaşa baş tutmazdı. Məktəbin tədbiri yarımçıq qalardı. Məktəbdə dostu Salih Həsəni görüb təəccüblə soruşdu. Həsən, sənə nə olub? Üzün qızarıb. Xəstələnməmsən ki? Yox, Salih, yəqin həyəcanlandı. Salih tamaşada düşmən ordusunun zabiti rolunu canlandıracaqdı. Senariyə görə Həsən də sonda Xocalı sakinlərini xilas etməli idi. Tamaşaçılar zalda yerlərini tutdular. Pərdə hələlik bağlı idi. Həsən pərdənin arasından zala baxdı. Tədbirə dəvət olunmuş hərbçilər ön sırada oturmuşdular. Valideynləri də tamaşaçılar arasında idi. Nəhayət tamaşa başladı. Həsən səhnəyə çıxdı. Onun hərarəti yüksək idi. Yanaqları od tutub yanırdı. Ürəyi sürətlə döyünürdü. Buna baxmayaraq, Həsən rolunu məharətlə oynayırdı. Tamaşa sona yaxınlaşırdı. Əlində bayraq düşmənə tərəf gedən Həsən birdən səndələdi. Bayraqdan tutaraq yavaşca yerə oturdu. Onun bu hərəkəti senariyə uyğun deyildi. Zal sükut içində idi. Tamaşaçılar nə baş verdiyini anlaya bilmirdilər. Tamaşaya rəhbərliyə də Cabir müəllim dözməyib səhnəyə çıxdı. Həsənə yaxınlaşıb ona tərəf əyildi. Nə olub, Həsən? Həsən güclə dilləndi. Xəstəyəm, müəllim. Başım fırlanır. Bağışlayın. Tamaşaçılar həyəcanla gözləyirdilər. Nəhayət, Cabir müəllim üzünü tamaşaçılara tutub titrək səslə dedi. Hörmətli tamaşaçılar, baş rolu oynayan aktyorumuz Həsən xəstələnib. Amma bu vəziyyətdə də o öz rolunu məharətlə canlandırdı. Qəhrəmanımıza layiq bir şagird olduğunu sübuta yetirdi. Mən onunla fəxr edirəm və belə bir uşaq tərbiyə etdiyinə görə valideynlərinə təşəkkürümü bildirirəm. Tamaşaçılar ayaq üstə bir neçə dəqiqə aktyorları alqışladılar. Yavuz Bahadıroğlunun məsuliyyətli şagird hekayəsi əsasında yazılmışdır. Əvvəlcə gəlin söz bağçasındakı sözlərimizə baxa, sonra tapşırıqlarımızı işləyərik. Məsuliyyət nəyəsə görə cavabdeh olmaq, öhdəlik daşımaq, səndələmək müxtəlif səbəblərdən müvazinəti itirərək ayaq üstə dura bilməmək, yırğalanmaq. Səhnə, teatr tamaşalarını göstərildiyi xüsusi meydança, senari, filmin və ya tamaşanın mövzusunu ən kiçik məlumatlarına qədər yazıldığı ədəbi əsarət. Sükut, susmaq, danışmamaq, dinməmək. Çalışma B-yə baxırıq. Suallara cavab verin. Tədbir hansı günə həsr olunmuşdu? Bayraq gününə. Həsən səhnədə hansı rolu canlandırırdı? Həsən Natiq Qasımovun rolunu canlandıracaqdı. Həsən nəyə görə xəstələndiyini hamıdan göstərdirdi? Çünki xəstələndiyini bilsələr, o bu rolu oynaya bilməyəcəkdi və tədbir ləğv olunmalı olacaqdı. Cabir müəllim nə üçün səhnəyə çıxdı? O gördü ki, şagirdi ayaq üstə dura bilmir, səndəliyib yıxılır və bunun səbəbini öyrənmək üçün səhnəyə çıxır. Z
Sizcə nə üçün Bayraq günü münasibəti ilə hazırlanmış tamaşa Natiq Qasımova həsr olunmuşdur? Mətnin ilk abzasında bizə məlumat verildi ki, Natiq Qasımov Qarabağ döyüşlərində şəhid olub. O, qəhrəmancasına döyüşüb və Xocalı sakinlərini xilas edib. Bayraq günü kimi tədbirlər də Natiq Qasımov kimi qəhrəman oğulların xatirəsinə həsr olunmalıdır. Onlar vətənimizin, bayrağımızın uğrunda şəhid olmuşlar. Azərbaycan xalqı qəhrəmanlarını unutmamalıdır. Onların şərəfli həyat yolunu hər kəsə nümunə kimi göstərməlidirlər. Baxın, yazılı şəkildə də göstərim cavabı. Baxın, çalışma cəyi buradan başlayır və dərsləri də bitir. Artıq da burada atıram. Və çalışma ki, Həsənin dilindən mətni nəql edin, bu zaman mətində olmayan epizodları da əlavə edə bilərsiniz. Mən nümunə kimi yazmışam sadəcə, siz dəyişib də nəql edə bilərsiniz, danışa bilərsiniz. Pərdə arxasından zala baxdım. Zalı tamaşaçılarla dolu gördüm. Çox həyəcanlandım, gözlərim qaraldı, özümü saxlaya bilməyib yıxıldım. Yoldaşlarım məni qaldırdılar, su verdilər. Yaxşı ki, Cabir müəllim yanımızda yox idi. Onlara bərk-bərk tapşırdım ki, Cabir müəllimə deməyin, öz özümə düşünürdüm. Ax, mən Natiq Qasımovun rolunu oynayıram. Onun kimi olmalıyam. O vətən uğrunda canından keçib. Bir qızdırma nədir ki, mən ona dözmüyüm. Bugün mən də öz borcumu yerinə yetirməliyəm. Səhifə 23-ü yekunlaşdırdıq. 23-də 2A tapşırığına baxırıq. Bayraqdar əsgər mətnini dinləyin. Balaca aktör mətnindən aldığınız hansı məlumatlar dinlədiyiniz mətnində əks olunub. Mətni təsvir olsun ki, göstərə bilmirəm, şəkin çəkməmişəm, amma oxuyuram, diqqətlə qulasın. Mətnimizin adı Bayraqdar əsgər. Qeydlər götürə bilərsiniz. 1992-ci ildə Ağdamda 7 əsgərimiz birlikdə döyüşürdülər. Döyüşdə 6 yoldaşı həlak olan Natiq mübarizəni tək başına davam etdirir. Ermənilər elə zənn edirlər ki, Natiqin döyüşdüyü yerdə çoxlu sayda əsgər var. Odur ki, əsir və cirov götürülmüş Xocalı sakinlərindən birini Cəfər müəllimi çağırıb ona deyirlər ki, Azərbaycanlı döyüşçülər təslim olmasalar sizi güllələyəcəyik. Bu xəbərdarlığı çatdırmaq üçün Cəfər müəllimi ora göndərirlər. Cəfər müəllim Natiq olduğu yerə gəlir. Natiqin burada tək olduğunu görür. Ondan soruşur ki, niyə tək başına döyüşürsən? Niyə çıxıb getmirsən? Natiq yoldaşlarının şəhid olduğunu, özünün isə 5 gündür fasiləsiz döyüşdüyünü söyləyir. Sonra başının üzərindəki bayrağı göstərib cavab verir ki, bu bayrağı necə qoyub gedim? Son nəfəsiməcən döyüşəcəm. Cəfər müəllim Natiqə deyir ki, Əgər o təslim olmasa, 22 nəfər Xocalı sakinini güllələnəcək. Natiq bərk qəzəblənir. Razı olmur ki, ona görə həmvətənlərini öldürsünlər. Bayrağı götürüb sinəsinə basır. Sonra onu başı üzərinə qaldırıb çölə çıxır. Düşmənlər irəli gəlməyə qorxurlar. Cəfər müəllimin işarəsindən sonra tökülüşüb gəlirlər. Onun üst başını axtarırlar. Tək olduğuna inanmırlar. İçərini ateşə tuturlar. Heç kimin olmadığını görəndə daha da qəzəblənirlər. Başa düşürlər ki, günlərlə onlara müqavimət göstərən elə bircə nəfər imiş. Onun qəhrəmanlığını Azərbaycan xalqı heç vaxt unutmayacaq. Biz balaca aktör mətnində də belə bir məlumat almışdıq ki, Natiq Qasımov bayrağı götürüb düşmənin üzərinə getməsi və Xocalı sakinlərini xilas etməsi bu rolu canlandırmışdı Həsən adlı uşaqda. Çalışma 1. Mətində göy rənglə verilmiş ssenari sözünün işləndiyi cümlələri oxuyun, bu sözün mənasını təxmin edin. Ssenaridəki dialoqları əzbər bilirdi. Ssenariyə görə Həsən də sonda Xocalı sakinlərini xilas etməli idi. Onun bu hərəkət ssenariyə uyğun deyildi. Siz də öz cavablarınızı qeyd edə bilərsiniz ki, sizə görə ssenari nədir? Yəni, cümlələrdən belə başa düşürük ki, ssenari bir ardıcıllıqdır. Rolların ardıcıllığı, rolların deyəcəkləri, sözlərin ardıcıllığı və s.
Bizə bu qaydanı veriblər. Ssenari nədir? Hər bir tamaşa ssenari mətninə əsasında hazırlanır. Ssenarda hadisələrin məkanı, obrazların hərəkəti və onların nitqi deyilir. Məsələn, burada nümunə kimi verilib. Natiqin qaldığı evin qarşısında Cəfər müəllim evə yaxınlaşır. Natiq pəncərədən onu görür. Natiq qəzəblə. Sən kimsən? Yaxın gəlmə, Cəfər müəllim. Mən Xocalıdanam. Adım Cəfərdir. Sizə sözüm var. Məsələn, rolların nitqi, məkan, hərəkət və emosiya, rollar bu şəkildə yazılır. Və yaradıcı iş verilib. Bu da sinifdə aparıla biləcək bir məşğələdir. Dinlədiyiniz mətn əsasında yazılmış ssenarinin bir hissəsi ilə tanış olun və həmin hissəni səhnələşdirin. Bu hissəni sinifdə gözəl bir şəkildə səhnələşdirəcəyinizdən əminəm. Səhifə 25-də dil qaydalarına aid tapşırıqlar verilib. 3 A tapşırığında yazılıb. Verilmiş sözləri kök və şəkilçiyə ayırın. Şəkilçilərin sözə qoşulduqdan sonra yaratdığı fərqi izah edin. Hansı şəkilçi yeni mənalı söz yaradıb? Tamaşaçı aktyorlar bu sözlər verilib. Tamaşaçı sözünün kökü nədir? Tamaşadır. Tamaşa nədir? Tamaşa ssenari əsasında qurulmuş bir səhnəcikdir. Amma tamaşaçı nədir? Tamaşaçı artıq çıx şəkilçisi artırılandan sonra həmin o tamaşaya baxan insana deyilir. Yəni, bir şəxs anlayışı bildirir. Yeni mənalı söz yaranıb. Aktyorlar. Aktyor sözün köküdür. Aktyor nədir? Aktyor həmin rolu ifa edən insana deyilir. Aktyorlar isə sadəcə sayını çoxaldır. Tamaşada obrazı canlandıran şəxslər olur. Yəni, lar şəkilçisi, cəm şəkilçisi olaraq bilindi. Bizi də bu məlumatlar yönləndirir bu qaydaya. Sadə və düzəltmə sözlər. Bəzi şəkilçilər sözə qoşularaq yeni məna bildirən söz yaradır. Belə sözlərə düzəltmə sözlər deyilir. Məsələn, balıq suda yaşayan canlıdır, sadə sözdür. Balıqçı, balıq tutan adamdır, düzəltmə sözdür. Görürsünüz, artıq yeni mənalı bir söz yarandı. Balıq nə idi? Suda yaşayan canlıdır. Balıqçı isə balığı tutan adamdır. Bir şəxs anlayışı bildirdi artıq. Yeni bir söz yaranırsa, bu düzəltmə sözdür. Elə şəkilçilər də var ki, yeni söz əmələ gətirmir. Bu şəkilçilər adətən sözlər arasında əlaqə yaradır. Yəni, cümlədə sözləri bir-birinə sanki bağlayır. Həsənin bacısı saat 2-də məktəbdən gəlir. Gəlin, bu mavi rənglə verilmiş şəkilçiləri buradan çıxaraq. Həsən bacı saat 2, məktəb gəl. Nəsə başa düşdü? Əlbəttə ki, xeyr. Bu şəkilçilər dediyim kimi cümlədə bir-biri ilə əlaqə yaratmaq üçün, bağlılıq yaratmaq üçün istifadə olunur. Amma yeni söz düzəltmir. Çalışma 1. Cümlədə nöqtələrin yerinə uyğun gələn şəkilçi əlavə edib köçürün. Dəftərdə sonda göstərəcəm. Orxanın otağı səliqəli idi. Görünür, təmizkar oğlandır. Təmizkar oğlandır. Kar şəkilçisi. Gün həmişə bizi güldürür. O, çox zarafatçıl qızdır. Gördünüz, yeni bir söz yarandı artıq. Aydın yarışda yüksək bal qazandı. O, çox çalışqan uşaqdır. Dəftərdə göstərim. Baxın, bu 2 A tapşırığı idi. Çalışma B-ni burada yazmışam. Digərlərini də izah edim, sonda dəftərdə göstərim ki, vaxt getməsin. İzahları oxuyun, uyğun sözləri müəyyən edin. Hansı söz sadə, hansı söz düzəltmədir? Meyvə ağacları əkilən sahə bağdır. Bağda qulluq edən şəxs isə bağbandır. Hansı düzəltmədir sizcə? Əlbəttə bağban, çünki yeni mənalı bir söz yarandı. Sözün kökü bağdır, ban isə şəkildir. Bağban düzətmə sözdür. Buğdadan un üyüdülən yer, dəyirman. Dəyirmanda işləyən şəxs dəyirmançı. Dəyirmançı düzətmə sözdür. Və çalışma ki,
Buraxılmış şəkilçiləri əlavə etməklə cümlələri tamamlayın. Vasifin atası işdən qayıdır. Burada isə yeni mənalı sözlər yoxdur. Yəni, yeni məna yaranmayıb. Ona görə də bu şəkilçilər dediyimiz kimi sadəcə bağlılıq yaradır. Qramatik şəkilçilər deyən. Nigar dərsə hazırlaşır. Qələbə xəbəri hamını sevindirdi. Külək ağacın yarpaqlarını yerə tökür. Çalışma D. Sözlərə şəkilçilər artırın. Hansı şəkilçilər vasitəsilə düzəltmə söz yaranır? Yəni, yeni söz yaranırsa, o deməli düzəltmə sözdür. Məktubdan, məktubun, məktublaş. Məktubdan, məktubdan, tutaq ki, məktubun içindən məktubdan şəkil çıxdı. Burada yeni mənalı bir söz yaranmadı. Məktubun, məktubun sahibi Züleyxadır. Məktublaşmaq isə artıq hərəkət bildirir ki, nəsə məktublaşırsan. Yeni mənalı söz yarandı məktublaşda. Dostlar, sayını artırdı dostların. Dostluq. Dostluq artıq mücərrəd mənalı bir söz yaratdı. Dostluq eləmək. Kimdənsə dostluq eləmək. Dostum, mənim dostum. Amma dostluq yeni mənalı söz yaratdığı üçün onu götürürük. Darayır. Darayır sadəcə hərəkət bildirən sözdür. Daradı eyni şəkildə. Darax. Artıq darax nədir? Saçı daramaq üçün əşyadır. Güllər. Gülün sayını çoxaltdı. Güllü. Artıq deyə bilərik ki, məsələn, güllü don. Yeni mənalı bir söz yarandı. Güldən də deyil. Güllü söz olacaq burada da. Dəftərdə də göstərim. Çalışma C, Ç və D-nin yazmışam cavablarını burada. Səhifə 25-də yekunlaşdırdıq. Digər dərslərimizdə görüşərik. Videoları izlədikdən sonra əgər bəyənirsinizsə, kanala abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.